Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalanda satışa çıxmış yeni bir həyət evi təqdim edirik. İki otaqdan ibarət, çox münasib qiymətə satışa çıxıb. Deməli, belə bir həyəti var qarşısında, balaca üstü navesdir. Üstü navesdir və həyətdə sanitar qovşağı. Tam təmirli mənzildir, qazlı, kubçalı. Qiyməti də çox gözəldir. Çox münasib qiymətdir. Və girəcəkdə mətbəx dəhliz bir yerdə. Kombi xətləri çəkilib. Burada bir otaq. Və burada digər bir otaq. İki otaq, mətbəx, sanitar qovşağı. Qiyməti 30 min manatdır. Evin bir dənə döşəmənin laqlanmağı qalıb, qiymətə daxildir. Laqlanıb təhvil verilir. Kubçalıdır. Su, qaz, işıq, kanalizasiya var. Pəncərələri var. Yəni, nəzərə alsaq ki, torpağın sotu 20-25 min manatdır. Bu günləri biz sizə 30 minə iki otaqlı həyət evi təklif edirik. Çox gözəl bir seçimdir. Maraqlananlar, elanın altında əlaqə telefon nömrələrimiz olacaq, zəng vurub maraqlana bilərlər. Tam təmirli, döşəmə laqlanıb təhvil verilir. Müştərilər gidib çıxıb baxdığına görə döşəmənin laqı qalıb, behdən sonra laqlanıb təhvil verilir. Satışa çıxan yeni evləri izləmək üçün kanalımıza abunə olub, bildirişləri açmaq unutmayın. Sağ olun.